Bismillahirrahmanirrahim. Selam arz edeyim aziz, bizim sözümüzü eşidenler ve bizim şişliğimizi görenler, kardeşlere, bacılara. Söhbətimiz Allah'ın mərifətindən, Allah'ı tanımaqdan keçdi. Arz olundu bir mərifət, əqlinlə Allah'a mərifət yetirməkdir. Bu mənaya biz hər bir şeyi görürük xilqətdə, hər bir şeyi görürük varlıqda. Əqlimiz deyir ki, bu bir yerdən gəlməlidir. Nəcür olur, belə nəzm, belə diqqət varlıqda. Çi insanın öz cismində, çi başqa yerlərdə, hala ayələrdə var, afaqda, ənfusda, həm özümüzdə, həm afaqda, yəni eşit olan şeylər hamısı Allahın ayəsi və nişanəsidir. Bizə göstərir ki, əzəmətli və qudrətli və hikmətli bir xaliq bunları xəlq eləyibdir, varlıq verib bunlara, əqlim onu bizə başa salıb. Bu bir mərifətdir, yaxşı bir mərifətdir. Əsl bu ki, Allahı tanıyaq, biləx, belə bir varlıq vardır, yaradan vardır, xaliq vardır. Mütərz elədim, bu mərifət öz həddində yaxşıdır. Vəli bundan başqa bir mərifətlərə bizim ehtiyac varımızdır. İstəyək, gedək qabağa, istəyək mənəviyyətimizdə, diyanətimizdə və dini tərbiyəmizdə qabağa gedək, gərək bundan artıq gedək Allahı tanımaqda və mərifətdə. Hardan və nəcür bu başlanı, ərz elədim, qəlb mərifətidir. Yəni, insan əqli bir söz deyil, vəli mümkündür qəlbi ona heç irtibat qatmıyor, əlaqa qata bilmiyor. Bir misal ərz edeyim, bir xub bizim böyük alimlərimiz deyiblər, mərhum İmam Xümeyni bir gözəl kitabı vardı Cihadı Əkbər adında, yəni ən böyük cihad, cibarətli nəfs cihadı ilə. Orada bir gözəl misal çəkək, buyuruyor ki, mümkündür biri əql cəhətindən yetişmiş olan buna ki, Allah vardır, əql deyibəldə olmalıdır. Vəli ayə qəlbi də ona yetişibdir. Qəlbin inanı ilə, əqlin inanı fərqli. Nə cür? Bir çox sadə misal. Görərsən, biri vəxti ki, diridir, bizim yoldaşımızdır, bizimlə yaşayış eləyir. Əgər bu yoldaşımız, bu bizim rəfiqimiz, bizimlə yaşayış eləyən dünyasını dəyişdi. Başını qoydu yerə, öldü. Xub, əql deyir ki, burada bir heç bir ittifak düşməyibdir, nə olubdur? Bunun bir həyatı var idi, eləyə biləydi danışsın, məndən əlaqa qatsın. Əl verəydik, duraydıq, oturaydıq. İndi xub da o yoxdur, vəxti o yoxdur, heç də bir necə bir başqa şeylər, ki, can yoxlarıdır, bizə nə zərər getirəcəklər? Heç bir zərər getirməyəcək. Olub bir dənə bir taxta kimin, olub bir dənə bir daş kimin, daşdan mənə zərər yetirər, düşüb bu yerdə qalıbdır. Əql bunu başa düşək ki, bu vaxtı diri idi, xub, eləyə biləydi, dəbərsün, mümkün idi orada mənə zərər yetirsün. Və də öləndən sonra da bunun bir hərəkəti yoxdur ki, əql bunu hey dey. Vəli söz buradadır, indi biz ki, əqlımız dəyə bundan bir iş çıxmayacaq, heç fərz eləyəcək, əql deyələ fərz elə təzdən dirildi. Xub, dirilsə nə olacaq? Belə qəyidəcək olacaq həmin adam ki, bundan qabaq var idi da. Başqa bir cərəyən olmayacaq ki. Pəs fərz deyiləsin, bu ölü dirilsə də, olacaq dünən necə sənlə dirildi, danışıydı, sən ki, bir adam olacaq da. Bunları ağıl bizə deyil. Vəli bu ölünün yanında, ki, bir yerdə bir cənazə vardı bir otaqda, gecə deyələr ki, ağa, gəsən də bunun yanında yat, bunu yaparacaq, məsələn, Mərdəşurxaniyə orada qusur vermək üçün, gör, cürət eləyəsən, yatasan. Niyə yatamıyor o ölünün yanında? Çün əqlimiz bir inan bizə deyil, vəli ürəyimiz hələ yetişməyib, diyor, inan. Əql deyil, bundan bir zərər mənə yetişməz. Ölüb də bir hərəkəti yoxdur, bir şey yoxdur. Vəli ürəyimiz hələ ona inanmayıbdır. Kim ona inanıbdır? Bir adam ki, işi ölü yumaqdır. Mərdəşur deyərik biz ona. Mərdəşur, ölü yuan. Gündə bir dənə, iki dənə, beş dənə, on dənə ölü gətirirlər. Uzadəy taxtasının üstünə, su tökəy, çöyrəy, buğzə, çöyrəy, uğzə.
Yürüyen herden mesela ölü çok olanda, içsin üçün yudu, yoruldu, başını koyup ölülerin arasında yatayıp, geçen istirahatın eli, sonradan duruyor, üç tane ölünü de tezden yiyor. Ne tür olayı? O merdeşür, üç tane, beş tane ölünün arasında başını koyup rahat yatayım. Veli bizler o yürüyen mi? Ha, bu yerdi ki, kalbinin, ağlın inanının farkımızı göstereyim. Ağlın inanması, insana qinaat vereyim. Bunda bir qinaat ki, çox ümrü yoxdur, çox dərindir. Vəli qəlbin inanması, ağlın inanmasına insanın canında kök verir. Ona ümr verir, onu dərin eləyir. Sən nə qədər yetişməyəsən qəlb inanmasına, yəni qəlblə əlaqə qatmıyorsan bir şeyə, ağlın sənə nə qədər desə, elə üzdə bir şeydir. Səni eləyənməz, öz əsərin və öz təsiratın səndə göstərə. Məcər sadə bir dildə deyə bilərsən. Biri ilə danışanda, bir mübahisə eləyəndə, mübahisədə qəşət deyərsən, bəli, belədir, elədir, özürdür, büzürdür. Vəli yerinə yetişəndə görərsən, eləyənməyəsən o işi görərsən. Ölü bir zərər bizə yetirər, mümkündür, bir saat mən danışam. Xeyr, ölüdən bir zərər yetişməz. Niyə? Çünki ağlımını başa düşək, dildə də qəşət bu sözü deyəm. Vəli vaxtı ki, yetişəyi buyuracaq, bundan ki, bir şey çıxmıyoruz, gəl sənlə bir saatimin yanında uzan yat, bir tək otaqda. Əgər eləyə bildin bu işi görəsən, eləyəmiyor. Niyə eləyəmiyor ki? Çünki qəlbimiz hələ onu inanmayıbdır. O ki, mən ərz eləyəm, əql inanı, qəlb inanması ilə fərq var idi. Biz əgər istəyək, yaşayışımızda Allaha inanmağımız öz əsərin göstərə, gərək əql inanından keçək ürək inanmaq. Biz hamı deyir ki, insan öləcək. Bəli, insan bu dünyasını dəyişəcək də. Heç kəs həməşəlik qalmayacaq. Varlığı caviddir, həməşəlikdir. Bunu hamımız deyir ki, ölüm həqdir. Xob, ölüm həqdir, əgər vaqan həqdir. Çox işlər ki, onda gəl biz görməyək. Vəli görüyük. Əgər biləyəsən, sənin ömrün tükənəcək, qutaracaq, sonra hesab kitab verəcəksən, xob, bu gələt çox bizə fərq eləyək. Bəs hər bir şeyi almaq, hər bir şeyi vermək, hər bir sözü danışmaq, danışanda biləcəyə sabahlar hesabçılarımız var. Bunu dildə deyək, ağlımız da bunu qəbul edir, bilaxıra biləyək, öləcək də insan. Vəli, niyə yaşayışımızda əsər qoymayın? Çün hələ o inana yetişməmişik, hələ o şey ki, bizi gərək içərdən itəliyə, o şey ki, bizi hərəkət verə, o şey ki, bizi tədbir eləyə işlərimizi, danışığımızı, O ürəkdir ki, bizə bu fərmanı verək, bu dəsturu verək, bu sözü bizə verək, o hələ oraya yetişməyibdir. O da Allah inanı insanın zəhnindən, insanın əqlindən gərək ürəyinə yetişsin. Bu o şeydir ki, Allahın mərifətində ən böyük əhəmiyyəti vardır və gərək bunu yetişəm. İnşallah başqa söhbətimizdə nə cür ürək mərifəti tapa biləcəyik, nə cür əqlidən soğuşub və ürəkdə yetirəcəyik Allaha etiqadımızı, Allahla əlaqətəcəyik, bu barədə inşallah artıq söhbət eləyəcəyəm. Və səlamu aleykum və rəhmətullah və bərəkatuhu.